Salam, axşamınız xeyir olsun, hörmətli Qanun TV izləyiciləri. Hal-hazırda Qızıldaş qəsəbəsinin mərkəzindəyik. Gördüyünüz kimi sahibsiz itlər sürü halında qəsəbənin hər tərəfində demək olar ki, dolaşırlar. Bax, gördüyünüz kimi insanların gediş-gəlişinə mani olurlar. Bu, deməli, axşam hal-hazırda saat 10-un yarısıdır. 10-un yarısıdır. Sahibsiz itlər qəsəbəni ağuşuna alıb, demək olar ki, hətta bloklara soxulurlar, gediş-gəlişlərə mani olurlar. Hər axşam və səhər-səhər insanların işdən gələn vaxtı və bir də insanların səhər-səhər işə gedən vaxtı bu sahibsiz itlər, bax, bu küçələrdədirlər. Dəfələrlə də olub, deməli, son zamanlar bir neçə nəfərin, deməli, dişləməsi ilə nəticələnib və yaşlı insanlar var, körpə uşaqlar var, məktəblilər var. Səhər tezdən məktəbə gedəndə qorxurlar. Axşam işdən gələn insanlar var, təbii ki, yaşlısı var, cavanı var həmçinin. Bax, vəziyyət budur.